Cəmiyyət tərbiyə olunmasa zuhur baş verməyəcək. Çünki intizar əməldir. İmamın zuhuru üçün əməl istəyiblər bizdən. Əfzalul əmāl intizarul fərc. Əməllərin içində ən üstünüdür fərəcin intizarını çəkmək. Yəni fərəcin intizarını çəkmək his deyil, duyğu deyil, əməldir aman istəyiblər bizdən. Cəmiyyət tərbiyə olunmasa zuhur baş verməyəcək. İntizar, yəni özün və cəmiyyətin tərbiyə olunmasında çalışmaq. İntizar, yəni özünü tərbiyələmək və cəmiyyəti tərbiyələmək uğrunda fədakarlıq eləmək. Cəmiyyət düzəlsə zuhur baş verəcək. Bir cəmiyyətin xanımları düzəlməsə o cəmiyyət düzəlməyəcək. Çünki tərbiyə xanımların əlindədir, kişilərin əlində deyil kişinin rolu azdır tərbiyədə, xanımın rolu çoxdur tərbiyədə. Kərbəla ona görə əbədidir ki, Kərbəlada Aşura günündən sonra onun bayraqdarı xanım zəinəbdir. Kərbəlada xanımlar öz ictimai vəzifələrini əməl ediblər diyə Kərbəla və Aşuranın təsiri bu günə qədər var və qiyamətə qədər də olacaq. Ona görə Kərbəla bizə göstərir ki, din fədakarlığıda, əqidə uğrunda, din uğrunda, ictimai vəzifələrdə qadın-kişi mövzusu mühüm deyildi. Qadınlar da öz vəzifələrinə əməl edə bilərlər ki, bəzən kişilərin gördüyü ilə işlərdən daha çox təsiri qoyur. Ki Kərbəla və Kərbəladakı xanımların əməlləri göstərir ki, xanımların gördükləri işlər Nəv-vüdə təsirə malik ola bilər. Yetər ki insan kamala çatsın. İnsan kamala çatsa, orada xanım-kişi fərqi yoxdur.